Hər kəsə salam, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə Azərbaycan mətbəxinin ən gözəl, ən dadlı nümunələrindən olan qozlu İrəvan kətəsinin hazırlanması reseptini təqdim edəcəm. İlk olaraq xəmir yoğuracağımız qaba 4 dolu stəkan un əlavə edirik. Təqribən 230 qram miqdarında olan yağı hissə-hissə doğrayaraq onun üzərinə əlavə edərək, daha sonra isə umac formasına gətirəcəyik. Xəmiri gördüyünüz bu formada artıq yağla onun qarışımını tam şəkildə umac formasına salırıq. Xəmirə 1 çay qaşığı duz, daha sonra isə 3 xörək qaşığı şəkər tozu əlavə edirik və ehmalca qarışdırırıq. Zövqə görə üzərinə bir paket vanilin əlavə edirik. Xəmirin orta hissəsində bir balaca yer edirik. Daha sonra isə bir stəkan qatığa bir çay qaşığı soda əlavə edərək qarışdırıb hissə-hissə içərisinə tökürük. Gördüyünüz kimi qatığımız artıq köpüklənməyə başlayır. Kənarda saxladığımız qaba bir ədəd yumurtanı, daha sonra isə ikinci yumurtanın sadəcə ağını istifadə edirik, sarısını isə üzərinə istifadə etmək üçün kənarda saxlayırıq. Yumurtanı qaba əlavə edirik və qarışdırmağa başlayırıq. İlk öncə qaşıqla qarışdırırıq. Daha sonra isə bir qədər bərkidikdən sonra əlimiz ilə yoğurmağa başlayırıq. Xəmir tez bir zamanda olduqca asan şəkildə yoğrulur. Xəmrimiz artıq hazırdır. Xəmrimiz olduqca yumuşaq şəkildədir və daha sonra isə mən xəmrin üzərinə örtərək kənarda 20 dəqiqə müddətində dinləndirirəm. Xəmrin dinləndiyi müddət ərzində mən işçilik üçün hazırlıq edirəm. Bunun üçün bizə ilk olaraq 200 qram qoz ləpəsi lazımdır. Qoz ləpəsini istədiyiniz şəkildə blenderdən keçirə və ya əllə əzə bilərsiniz. Bu, təbii ki, sizin istəyinizdən asılı olaraq dəyişir. İçlik üçün kənarda bir qaba tam dolu stəkan olmamaq üzərə un əlavə edirik. Daha sonra isə 50 qram yağ əlavə edərək umac halına gətiririk.
Qaba hardasa 1 stəkan şəkər tozu və qoz ləpələrini əlavə edərək qarışdırırıq. İçliyimiz artıq hazır olduğu üçün içliyi daha sonra bir kənara qoyaraq xəmir işinə keçid alırıq. Xəmiri lövhə üzərinə yerləşdirərək zövqdən asılı olaraq ya xəmiri 2 hissəyə ya da ki 3 hissəyə ayırmaq olar. Təbii ki, əgər xəmiri daha böyük şəkildə yaymaq fikriniz varsa bunun üçün 2 hissəyə, yox əgər mənim kimi tam böyük şəkildə olmamaq üzərə ayıracaqsınızsa, onu 3 hissədən də əlavə edib kündə halına gətirmək mümkündür. Olduqca yumuşaq şəkildə olan kündəmizi çox rahat bir şəkildə istədiyiniz formada yaymaq mümkündür. Xəmiri nə çox nazik şəkildə, nə də çox qalın bir şəkildə olmamaq üzərə yayırıq. Kündəmizə görə içliyi 3 hissəyə ayıraraq üzərinə yaymağa başlayırıq. İçliyi tam şəkildə üzərinə yaydıqdan sonra çox asta bir şəkildə üzərindən basırıq ki, içlik daha sonra içərisindən dağılmasın. Daha sonra isə gördüyünüz bu şəkildə xəmirimizi bükməyə başlayırıq. Üzərinə yumurta sarısı əlavə edirik. Daha sonra isə üzərinə izlər salmağa başlayırıq. Bunun üçün siz çəngəlin də köməyindən istifadə edə bilərsiniz. Ağız hissəsi dilimli kəsici vasitəsi ilə hissələrə ayırmağa başlayırıq. Xəmiri zövqdən asılı olaraq həm üç bıçaq formasında, həm də düz bıçaqlı formasında kəsmək mümkündür. Bunun üçün mən sizə hər iki formada da kəsərək hər ikisindən nümunə göstərirəm. Kətələrimizi üzəri bişmə kağız üzərində olan qaba əlavə edərək 180 dərəcədə hardasa 20 dəqiqə müddətində üzəri qızarana qədər bişiririk. Çərşənbələrdə süfrənizi bəzəyəcək, asan şəkildə hazırlayacağınız yumuşaq və dadlı bir reseptdir. Əgər reseptimi bəyəndinizsə, abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Təkrar görüşmək üzərə, hələlik.